İki qardaş birləşib qadının boyunbağısını boğazından çıxartdılar. Hadisə Binəqədi rayonunda baş verib. Naməlum şəxslər qadına binanın girişində hücum ediblər. Abad Kunanbayev küçəsi 22-ci binanın 2-ci mərtəbəsində onun deməli qarşısını kəsmiş. Həmin qeyd olunan şəxslərdən biri onu bıçaqla hədələmiş, digər isə ağız nahiyəsindən tutaraq fiziki zor tətbiq etməklə deməli boynuna astığı 40 qram çəkidə qızıl boyunbağını ondan alaraq hadisə yerindən uzaqlaşmışlar. Binəqədi rayon polis idarəsi cinayət axtarış şöbəsi və 5-ci polis bölməsi metropolitendə polis şöbəsi əməkdaşlarının birgə həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən paytaxt sakinləri Nurlan Həsənzadə və qardaşı Ruslan saxlanılaraq istintaqa təqdim ediliblər. Araşdırma zamanı müəyyən edilib ki, qardaşlar qadını paytaxtda yerləşən iri ticarət mərkəzlərindən birində gördükdən sonra onu izləməyə başlayıblar. İkinci mərtəbəyə qalxanda qardaşım arxasından, ağzından tutdu. Mən də bıçaq çıxartdım, yəni qorxutmaq məqsədində. Qızılı qırdım, qaçdım. Oradan getdi, maskla onu vermədim, satdıq. 1300 manat elədi. Faktla bağlı Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Ruslan və Nurlan Həsənzadələr barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.